Bugün Lənkəran Ağır Cinayətlər Məhkəməsində Masallı rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsinin sabiq direktoru Cəlil Nəzərovun məhkəmə prosesi davam etdirilib. Xəstəlikdən əziyyət çəkən, buna görə də azadlığa buraxılan Cəlil Nəzərov Lənkəran Ağır Cinayətlər Məhkəməsinə təcili yardım avtomobilində xəlatə gətirilib. Lənkəran Ağır Cinayətlər Məhkəməsində bugün hökm elan olunması gözlənilsə də, proses iyun ayının 5-nə dək təxirə salınıb. Qeyd edək ki, Cəlil Nəzərovun ötən ilin əvvəlində səhhətinin pisləşməsi məhkəmə istintaqının dayandırılmasına səbəb olub. Bir qədər əvvəl isə Masallı rayon mərkəzi xəstəxanasının 3 il əvvəl həbs edilən baş həkimi Cəlil Nəzərov və onun köməkçisi olmuş Təranə Əliyevanın cinayəti üzrə məhkəmə istintaqının tamamlandığı elan olunub. İttihama görə Cəlil Nəzərovun qeyd olunan vəzifədə işləyərkən tabeliyində olan şəxsdə qabaqcadan əlbir olaraq 2007-2020-ci illəri əhatə edən dövr ərzində xəstələrə əlillik dərəcəsinin təyin olunması müqabilində ümumilikdə 321 nəfərdən cəmi 400 min manat pul vəsaitini təkrarən rüşvət qismində almasına, rəhbərlik etdiyi tibb müəssisəsinin maddi-texniki təminatı üçün dövlət büdcəsindən ayrılmış cəmi 275 min manat məbləğində pul vəsaitini mənimsəməsinə, həmin qanunsuz hərəkətlərini örtbasdır etmək üçün müvafiq rəsmi sənədlərin məzmununa bilə-bilə yalan məlumatları daxil etməsinə, eləcə də bu yolla əldə etdiyi qanunsuz pul vəsaitlərini rayon ərazisində özünə məxsus istirahət mərkəzinin inşasına yönəltməklə leqallaşdırmasına əsaslı şübhələr müəyyən edilib. Bundan başqa Təranə Əliyevanın Cəlil Nəzərovun köməkçisi vəzifəsində işləyərkən sonuncunun qeyd olunan qanunsuz məqsədlərlə ümumilikdə 34 nəfərdən cəmi 52 min manat rüşvət almasında köməkçi qismində iştirak etməsinə əsaslı şübhələr müəyyən edilib. Cəlil Nəzərov və Təranə Əliyevaya müvafiq olaraq Cinayət Məcəlləsinin 179.3.2, 193.1.3.2, 308.2, 311.3.2, 311.3.3, 313 və digər maddələri ilə ittiham elan edilib. Cəlil Nəzərov barəsində məhkəmənin qərarı ilə həbs, Təranə Əliyeva barəsində isə polisin nəzarəti altına vermə qətimkan tədbiri seçilib. İbtidai istintaq zamanı vurulmuş ziyanın təmin edilməsi məqsədi ilə Cəlil Nəzərova məxsus Masallı rayon ərazisində yerləşən daşınmaz əmlaklar üzərinə həbs qoyulub. İlkin Rzayev, Rövşən Almazoğlu, Ləman Salihova, APTV Lənkəran.